Palanas, qohum olmaq, qız alıb qız vermək körpü qurmaq kimidir. Körpü varsa orada güvən olmalıdır. Mən də sənə deyirəm, sən əgər mənim qızımı sevirsənsə, subut eləməlisən. Mebelləri də sən almalısın. Hardan? Körpü mebel evində. Qədir müəllim, mən səni başa düşmürəm. Biz dədə-babadan görmüşük ki, cehizi mebeli qız evi gətirər. Hardan çıxıb oğlan evi cehiz gətirsin? Başa düşürəm, burada mebellər keyfiyyətlidir, eleqantdır, səviyyəlidir. Bəlkə mənim ona pulum çatmır. Bığlı pişik. Bəs ona görə deyirəm ki, subut eləməlisən ki, qızımı sevirsən. Mən də bilirəm, burada mebellər səviyyəlidir, eleqantdır, keyfiyyətlidir. Pulun yoxdur, körpü mebel evi, hər cür şərait yaradır da. Kreditdə götür, aylara böl, ödə də. Sən gör kimin qızını alırsan, ha? Nə deyirəm, nə tər məsləhətdir, Qədir ata. Ay, sağ ol. Buyur, qızım çayına da. Nöştələşirsən qız, bura mebel salonu deyir. Bunlar bir-birlərini sevirlərmiş ya. Sizinle keyfiyet arasındaki körpü.